Lan. Əziz daşkəsənlər, bacı və qardaşlarım, biz bugün şəhid Bağrov Elnur sahib oğlunun adına tikilən Ey Salam qulağının açılış mərasiminə toplaşmışıq. Müzəffər Ali Başkomanda Prezident Cənab İlham Əliyevin rəhbərliyi ilə Azərbaycan ordusu 27 sentyabrdan başlayan 44 gün ərzində davam edən vətən müharibəsində düşmən üzərinə parlaq qələbə tarixini, zəfəri imza attı. Prezidentimiz cənab İlham Əliyevin bütün dünyaya sübut etdi ki, dahi siyasətçi, müdrik dövlət xadimi Ulu Öndər Heydər Əliyevin layiqli varisi onun arzuladığı Qarabağı azad etdi və vəsiyyətini həyata keçirtdi. O həm də sübut etdi ki, Azərbaycan xalqı qəhrəman xalqdır. Ölkəmizin ərazi bütövlüyünü bərpa edən qalib dövlət rəhbərimiz Azərbaycan xalqının qəhrəmanlıq səlnaməsini yazdı. 44 günlük vətən müharibəsində neçə-neçə qəhrəman əskər və zabitlərimiz öz canlarından keçərək şəhidlik zirvəsinə ucaldılar. Onlardan biri də mahri əskər şəhid Bağrov Elnur sahib olundur. Allah Elnur balamızı qəni-qəni rəhmət eləsin, əziz ruhu şad olsun. Vətənimizin müstəqilliyi, torpaqlarımızın azad olunması naminə gənclərimizin müqəddəs amalı bütün Azərbaycan xalqının böyüklüyünü, müdrikliyini göstərir. İllər keçsə də gələcək nəsillər onları hər zaman böyük minnətdarlıqla yad edəcəklər. Hər birimizin borcudur ki, bizə qələbə sevincini yaşadan şəhidlərimizin daim qəlbimizdə yaşadaq, onların analarının, valideynlərin qarşısında baş əyək və onlara xidmət göstərək. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Qazilərimizə can sağlığı versin. Allah prezidentimizi qorusun. Prezidentimiz də xalqımızı, müstəqil dövlətimizi. Əziz bacı və qardaşlar, bildiyiniz kimi bu günləri burada rayon ictimaiyyətindən şəhid ailələri, o cümlədən ziyalılar iştirak edir bugünkü bu tədbirimizdə. İndi ola bilər şəhid haqqında da onların da bugünkü günlə bağlı sözləri olsun. Hər birinizi dinləmək arzusundayıq və belə bir gözəl Elsanat bulağının anası və bacı tərəfindən aidiyyəti üzrə göstərilən köməkliklərə görə də hər birinizə minnətdaram, təşəkkürümüz bildiririk. Ha, belə bir şəffaf su, o 40 bulaq deyilən burada yaşlı nəslin nümayəndəsi çox gözəl bilir. Təbii suyun gətirilməsi indi onun qismətindəymiş. Allah bir daha da şəhidimizi qəni-qəni rəhmət eləsin. Əziz dostlar, siz bilirsiniz ki, Azərbaycanın bütün ərazi bölgələrində bu günləri şəhidlərimizin əziz xatirəsi unudulmur. O cümlədən yerlərdə cəmaat, insanlar onun adını əbədiləşdirmək üçün belə xeyrxah işlər, su ehsanı, qulağı çəkirlər, yol çəkirlər, körpü çəkirlər. Müəyyən sosial yönlü məsələlərdə bizim ziyalılarımız, iş adamlarımız köməkli göstərirlər. Müharibə dövründə çox hörmətli Cümhurbaşqanı Ərdoğan Azərbaycana yaxından qardaş köməkliyi göstərdi. Qardaş dövlət kimi. 1 millət 2 dövlət həqiqətən də bu vətən müharibəsində özünü göstərdi. Bu qələbənin əldə olunmasında da
Türk kardeşlerimizin çok büyük emeği zahmet olur. Bir daha da Allah bizim bu dostluğu mühkem eləsin ve onlar da Azerbaycanlı vatandaşları həddən artıq çok istemekle bir aile üzvü kimi öz yaxından köməklərini göstermek istəyirlər ve göstərirlər. İndi buyurun, kimin nəsə də ola bilər, sözü olsun. Ben bir şəhid anası kimi İlham Əliyi, xanım Mehriban xanıma təşəkkür edirəm. Bizim rayon, Daşkeser rayonu, Bahçı, Cənab Bahçıya çok təşəkkür edirəm. Çok sağ olsun, hər vaxt bizə qayğı göstərdi. Bahçının nə deyirlər, nə şikayətlər deyirlər, yalandır. O şeyde bazı şikayetler deyilir. Yani o yalandı. Bize her vakti dağı gösterir. Çok sağ olsun. Çok sağ olun. Sağ. Allah Cənab Prezidentimize, Mehriban Hanım'a da can sağlığı versin. Hem şehit aileleri onun dikkat merkezindedir. Hem başlıca bizim bir nömrəli vəzifə borcumuzdur. Buyurun, çok sağ olun. Sonra kim söz demək istəyir? Təşəkkür edirəm Cənab Başçı. Hücum yığıncağı yetmemez. Bunlar nasıl düşünsün? Çok sağ olun. Çok sağ olun. Allah razı olsun. Mən Cəfərli Orxan şəhidim arasıyam. Gizir Cəfər Orxan. Allah rəhmət eləsin. Şəhidlərimizə rəhmət eləsin. Sizə çok teşekkür ederim. Bugün şərait yaradırsınız. Hamımız burada gəlmişik. Rəhmətli şəhidimizin bunların nasılışında iştirak edirik. Cənab Prezidentimizə, Mehriban xanıma büyük teşekkür ederim ki, hamımızın payımıza kalır. Her gün bizim problemlerimizle maraqlanırlar. Allah can sağlığı versin. Çok teşekkür ederim. Sağ olun. Siz xeyrola getmişsiniz Bakıya. Ne məsələdir belə? Aziz başçınız. Ha. Cənab başçı, aziz şəhid anaları, gələn qonaqlar, hamınızı salamlayıram. Bugün burada yığılmamızın səbəbkarı başda prezidentimiz olmaq şərtinlə biz şəhid analarına çox hörmət edirlər. Aziz başçımız, prezidentimizə çox minnətdaram, Mehriban xanımdan da çox razıyam. Düzdür, mən getmişim, sizdən də çox razılığı, sizin vasitənizlə getmişdim, sizdən icazə alıb getmişdim. Mən bilmirdim ki, sizi Sevda xanım hara aparır. Valla, mən heç Hürriyyət qazetini tanımadım. Getdim Hürriyyət qazetində də, orada mən öz qarımı deməyə getmişdim. Mən bilmirdim ki, o özü yalandan dedi ki, başçımız bizi döyür, şəhid analarını döyür. Çox yalanlar danışdı, çox yalanlar, həddindən artıq çox yalanlar danışdı. Mən də orada, hətta orada dedim ki, ayıqdır, yalandan danışmayın. O məni də təhqir elədi. Həmişə bizə Hürriyyə qəzetində də apardı ki, sizə medal veriləcək, sizə nə bilim, yalandan maşınlar veriləcək, ordenlər veriləcək, köməkliyi olunacaq Hürriyyə qəzeti tərəfindən. Mən də dedim ki, başçımız bizi nə təhqir eləməyibdi, nə şəhid analarını təhqir eləməyibdi, yalan sözdü, bizim dilimizlə də danışma, xahiş eləm şəhid analarının adından danışma. Bu qədər. İndi aydın məsələdir, siz orada gedəndə mənə dediniz ki, bu medallardan bağlı, mən istəyirəm bu alınmayan medalları almaq üçün nazirliyə müraciət eləmək. Dedim, buyurun eləyin. Amma sonra bizə məlum oldu ki, orada çox əsassız, yalan döyütən xarakterli sizləri də oldu. O birlər də sizdən başqa da, o birlər də gəl dedi ki, bizi aldadıb aparıb. Hə, bizi aldatdı. Heç mən tanımırdım Hürriyyət qazeti haradır. Valla, Hürriyyət qazeti, bildiyiniz kimi deyim sizə də, Sərdar Canoğlu deyilən biri var, Rusiyanın agenti, onun qardaşı Qurban Məmmədov da blogerliyə eləyir. Bugünkü dövlətçilə, iqtidara, böhtan xarakterli oradan əsassız şairlər danışıqlar aparır. Onların da məqsədi budur ki, əvvəl vaxtında bu kasıb insanlardan istifadə edirdilər. İndi də o Əlin Sanov keçmiş, bilirsiniz ki, türmədən çıxıb gəlib, indi də o Əlin Sanov Qərb bölgəsində partiyalar yaradır. O cümlədən Daşkəsən rayonunda. Biz onun göndərdiyi nümayəndələri buradan qovmuşuq. Çünki onlar bugünkü bu iqtidara, dövlətçiliyə qarşı qərəzli mövqe edirlər. Və bunların əsas məqsədi də burada şəhid ailələrindən adı altında istifadə eləsinlər.
o blogerlərə xaricdə oturan dövlətçiliyimiz əleyhinə danışanlara dəstək olsunlar. Əlbəttə ki, bu yol verilməzdir. Buna görə o düzdür. Sevda orada deyir ki, Ədəbiyyət məni döyüb. Ha vaxt, nə vaxt deyir, yanvar ayında. Yanvar ayında da bugünə ki, bu rayondan bir görən olardı, bilən olardı. Dünənə kimi gəlib məni tərifləyirdi. İndi maralısı budur ki, siz bilin Daşkəsənlər, mən bir 15 il parlamentin deputatı olmuşam. O deputat olduğum illərdə də bu Əlinsanovu Respublika Sarayı qarşısında böyük bir tədbir idi. O tədbirdə də Azərbaycanın ayrı-ayrı rayonlarından buna yaxınlaşıb söz dedilər, xahiş elədilər. Bu da onları təxir elədi. Orada da bütün Azərbaycan ziyalıları, parlamentin üzvləri, nazirlər, o cümlədən onun ətrafında olan Akif Murad Verdiyev idi, hörmətli Misir Mərdanov, Abil Məhərrəmov, bir neçə nazirlər də onun yanında idi. Mən ona dedim ki, sən niyə belə qabiliyyətsiz hərəkət edib nazir kimi bunlar niyə təxir edirsən, kimsən sən? O belə köpüt cavab verəndə, açın deyim, mən dözmədim. Buna bir idmançı baxışır olmağından istifadə edib, yaxşı bir yumru tutuzdurdum. Və o ağzı üstə yıxıldı yerə. Pis vəziyyətə düşdü. Bunu bütün mətbuat, Respublika, hamısı da bilir. Sonra qısa müddətdə də onu tutdular, həbs elədilər. Hansı ki, mən onun üzrünə də dedim dəfələrlə, mənə suallar da verdilər. Bəs bu, sən bilirdin bunun tutulmağın, bu xəyanətkar olmağın, bu iqtidara qarşı düşmənçilik mövqeyində durmağın. Bəli, əlbəttə ki, o iddialı. Açın deyim, bu adamın evdəki həyat yoldaşı faşist Nemka. Hansı o dövlətçilikdən, hansı o vətənpərvərlikdən, hansı azərbaycançılıqdan danışır? Bunun evdəki arvadı Nemkadır. Dili dönməyəndə faşist. Özdəki göndərib ilin də yarı ildə Almaniyadır. Ancaq Azərbaycan pullarıdır, bunlar xarici kəşfiyyat orqanlarını əlaqə saxlayırlar. Özləri də iddialı dövlətçiliyə qarşı. Bəli, vaxtında da cəzasını aldı, döyüldü. Getdi 13 ildə türmədə yatdı, gəldi. İndi də bu Sevdanın bir bacı oğlu var, Asif Məmmədov. Bilirsiniz ki, o dövlət çevrişinlə bağlı 13 il türmədə yatdı. İndi Sevda gildə yığılışıblar bu Əlinsanovun partiyasının ətrafında. Güya bunlar burada Daşkəsən rayonunda bu müxalifət partiyasını yaradacaqlar. Bunlar da bunun fəal üzvləri olacaq. Mən bunların qarşısını almışam. Və o 13 il həbs cəzası çəkən Asim Məmmədov barəsində də hüquq mühafizə orqanlarında məlumat vermişik. Amma buna baxmayaraq, bunlar bu günləri Əli İnsalovun tapşırığıyla yerdə, demək, şəhid analarından, valideynlərdən istifadə edib, yalan böhtan. Bax, indi xanım özü kifayət xanım. Valla, üzr istəyirəm. Mən bu cəmaatın qarşısında şəhid analarının adından bizdən istifadə edib, o çıxış edib, orada nəsə danışıbsa da, yenə mən üzr istəyirəm. Valla, biz o barədə getməmişik. Mən Müdafiə Nazirinə oğlumun medalına görə getmişim. Bəli, bəli. Mən orada efir vasitəsindən də çıxış eləmişəm ki, mən oğlumun medalına görə getmişəm. Mən tələbimi eləmişəm ki, həqiqətən də mənim oğlumun medalını versinlər, mənim oğluma məktəb adı versinlər, ya bir kişi adı verilsin. O bizim adımızdan gedib orada çıxış eləməyini, istifadə eləməyini yersizdir. Mən orada da dedim, dedim ki, bizim icra başçımız adam döyən deyil, yalanları bizim adımızdan niyə istifadə edib danışırsınız? Hətta az qaldı orada mənlə dalaşa da. Biraz artıq əsiyyələməli sözlər deyil. O örgənləşmiş adamda ona bir dənə təzə Əlinsanov miva veriblər, həmin o Batçıoğlu Asif. Məmmədova, hansı ki 13 il dövlət çevrilişində bu iqtidarın əleyhinə gedib türmədə də yatıb gəlir. Boş şeylərdir, cəfəngiyyatdır və bu günlərdə sizlərin hər birinə də bəyan edirəm, bildirirəm ki onun dedikləri tam əsasızdır. Gərək dəli olasan, ağızsız olasan, kimsə də belə inanmıram ki şəhid ailəsinə, üzvlərinə deyil, nəinki anasına, valideynə əl qaldırır. Bu bizim Azərbaycan... Bizi hörmətlə qarşılayıb. Bəli. Həmişə. Bu deyilən yalandır, sizlər də bax, bu ərazidə yaşayan insanlar da, yəni şəhərlərə, rayondan gələnlər yoxdur, bax, burada şəhər ərazisində yaşayan insanlarsız. Həmişə şəhid ailələrinə,
O cümlədən qazilərimizə biz diqqətlə yanaşırıq, bu bizə ölkə rəhbərimizin tapşırığıdır. Demək, əziz dostlar, hörmətli toplantı işçiləri, bu təhribatlara heç vaxt getmək lazımdır. Bax, aldadıb aparıb deyirlər ki, orada görəm milli qəhrəman adı verdirəcək. Hə, deyirlər milli qəhrəman veriləcək. Sən kimsən milli qəhrəman verirsən? Nə bilim, sizə köməkliklər olunacaq. Biz də inandıq. İnandınız. Hə, valla inandım. Nəticəsində gördünüz, eşitdim ki, ahırda dalaşmışsınız. İki gündə evimizdə də dava gedir. Deyirsən, nə gəzirdin müxalifət qəzetində? Evimizdə çox narazıqlar. O Hürriyyət də Sərdar Cəlaloğludur, bəli. O da Əlin Salonun yaxın qohumluq əlaqələri var. Onun qardaşı da Qurban Məmmədov. Üçü də xaricdə qaçıb ölkəmizin əleyhinə, dövlətimizin əleyhinə, ermənilərin xeyrinə danışır. Yaranmaz şərəfsiz adamlardır. Belə şeylərə cəfəngiyat, belə deyilənlərə kimsə də Yeni Azərbaycan Partiyasını aldanmasın. Məni kimi analar, şəhid anaları elə adamlara uyub getməsin. Allah üzr istəyir, hesab eləyin, bağışlayın, indi bilmədim. Bir məni kimi bir neçəsi də var idi, bağışlayın valla, üzr istəyir. Onlar zəng elədilər, xahiş elədilər, bizi aldadıb deyir. Aldatdı, həqiqə aldatdı. Hətta deyirmiş ki, milli qəhrəman verdirəcəm. Verdirəcəm, orada elə verdirəcəm. Nə bilim, kişi adı verdirəcəm. Mənim belə ətrafımda belə adamlar var. Bağışlayın, bağışlayın. Heç kimin haqqı yoxdur ki, heç bir kəsin haqqı yoxdur ki, şəhidin şəhid ailəsinin adını. Adınla danışdı da, bizim adımızla danışdı. Bizim nə dərdimiz varsa, mən açıq deyirəm, valla, nə dərdimiz var, cənab başçıya deyirik. Hamımız, burada hamısı şəhid ailələridir. Otağında 10 nəfər olursa onları bayra çıxardır, birinci bizi qəbul edir. Bəli, bəli. Dərdimizi dinləyir, sözümüzü deyirik, sağ olsun. Hamısına dəmir. İkinci bir kəsin haqqı var. Yoxdur ki, gedə o Ələt Dəstavur kəndində də qarşı durma yaradır. Orada da kənd icra nümayəndəsi Lalə Cəfərova gəl çıxsın, nə bilim, mavinlər çıxsın, məktəb direktoru çıxsın. Əlində bir 12 nəfərin siyasi var. Hansı ki o Əlin Salonun partiyasının yaradanları ora vəzifəyə qoyacaq. Sən kimsən vəzifəyə qoyacaq? Sən özündən bağlı nə xahişin, nə sözün var deyə bizim də borcumuzdur şəhid anası kimi sən deyilənlərə. Yoxsa ki icra nümayəndəsini çıxar, məktəb direktorunu çıxar, nə bilim bələdiyyəni çıxar, nə bilim vayinkomatı çıxar. Vayinkomatı. Soruşuram vayinkomu niyə biz kimi onu çıxardıq? Onu səfərbərlik. Yox deyir, o mənim qəsdim. Oğluma tavsiqa verib, göndərib, ermənilər də vurur. Sonra onun gəlini, o şəhidin arvadı, mərziyə, yazılı sürətdə Respublikanın bütün hüquq mühafizə orqanlarına müraciət edib ki, Heydər Əliyev fondu tərəfindən mənə verilən o dövlət tərəfindən pulların hamısını götürüb və qızıl zinət əşyalarını alıb mənə döyüb evdən qovub. Hər yerə də müraciət edib. Yaxşı, sual edirəm. Bu dalaşmanın mənbəyi, səbəbi də demək, o Allah rəhmət eləsin bizim o şəhidimizi. O, inanız ki, elə bir acınacaqlı həyat tərzi keçirdib, anasının əlindən məcbur olub Göygöl məhkəməsində ona qarşı iddia qaldırıb. Qobunu anasını döyüb və bu gəlin də ona kömək edir. Belə bir ərzə ilə müraciət edib məhkəməyə, polisə, o Allah rəhmət eləsin. O da gedib hərbi xidmətdə, oradan da müharibəyə həlak olub şəhidimiz olaraq. İndi nə onun yoldaşının, nə şəhidimizin heç bir günahı yoxdur. Amma belə insanları yoldan çıxardıb şirinikləndirir. Bilirsiniz də, biraz işsizlik məsələsi problemdir. Amma qısa müddətdə, sentyabr ayında da bizim filiz saflaşdırma kombinatı müasir yeni avadanlıqlardan dikilib təhvil veriləcək. Bu da çox böyük sevindirici haldır. İşsizlik də aradan qaldırılacaq. Qaldı ki, indi o şəhid ailələrinə medal adından, qəhrəman adından, ya milli qəhrəman adı verəcək. Milli qəhrəmanı cənab prezident verir. Hətta ki, kətdə, məktəb, küçə adları da iki ordeni olan milli qəhrəmanlar. Axı, o kimdir gəlsin bu ad altında sizləri? Aldadıb. Biz şəhid analarını aldatdıq. Aldadıb aparır onu. Bu yol verilməz. Biz inandıq da, dedik yəqin ki, bizi həqiqətən də inandırıcı belə söz danışdı ki, inandıq. Amma daldan o qədər... Sizə sual verirəm. Onun döyülməsinə burada elə bir inanan adam var. Yox, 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 valla yox. Var, yoxdur. Mədən, sən... Dəfələrlə gəlmişəm. Bir ata kimi, bir qardaş kimi. Amma onu da məcbur eləyib, o Əlin Salov yaramaz. Şərəfsiz. Yenə deyirəm.
Onun milleti de bilinmir. Hansı milletdendir. O bizde siz bilirsiniz de. Ermənistan'ın prezidenti var idi. Çıxartlar tutukları. Taş kesenli. Koçaryan. Koçaryan anası bu məktəbdə dərs verib de. Puşkin adına məktəbdə dərs verib. Adı neydi onun? Asmik. O Asmik necə Azərbaycandan əmələ gəlib, indi bilirsiniz, onun əsl atası, bu bizdə meyvar işləri, Elman Məmmədov. Atası Məcid kişidir, hə? Məcid müəllimi. İndi Paşinyana demək lazımdır, ay Paşinyan. Sənin iddialı prezident seçilmək istəyən, özü erməni döyür. Azərbaycandan əlimə gəlmə, burada müəllimə işlədiyi vaxtda. İndi belələr də bizim özümüzdə də var Azərbaycanda erməni sifət, erməni qanı olan. Onlardan biri də Əli İnsanovdur. Bunu hamı bilir. Və onu dövlət, hökumət qanuna müvafiq qaydada həbs elədilər. O getdi, cəzasını çəkdi. İndi 84 yaşı var, yenə də ağlında vaxt var idi Azərbaycanlıları burada. İnsanov adına bir tabletka sattırırdı pul kazanmak məqsədindən. Sonra məlum oldu ki, Rusiya özü həkimləri tibbi baxımdan təsdiq edirlər ki, bu dərman insanlara ziyan gətirir, mikrob yayır. Və belə bir mikrob yayan şərəfsiz bu yaşda yenə də iddialıdır. O xaricdə oturan o bəzi blogerlər deyir ki, güya bu Azərbaycan gələcək prezident olacaq. Başda 4 yaşı var, türmədən gəlib, danışığı da bilmir, milləti də bilinmir. Buna görə belə adamlara inanmaq lazım deyil. Hafiz Hacıyev. Hafiz Hacıyev də baxıram, görürəm. O da bu günləri bir dənə məqalə verib, dərc eləyib ki, bu icra nümayəndələrin, nazirlər ləğv eləmək lazım, bizləri versinlər. Harada zavod, fabrik direktorları var, bank müdürləri var, onları icra başçı verir. Bu əvvəl bilirsiniz, bura deputatlara namizədlik vermişdi, 6 nəfər adam səs verdi. İndi mənə məlum oldu ki, 6 nəfər də bu sevda girdi. Dövlətin mənbəyi xalqdır. Xalqın seçimi də deputatıdır. Kimi istəyirlər, onu da seçirlər. Bunlar xalq arasında hörməti, belə bir Hafiz Hacıyev kimi şəxslərin ancaq şantaj, böhtan, qərəzli, əsassız çıxışlardan Respublikada qarşı duruma yaratmaz deyirlər. Bunlar təqribatların qarşısı da hüquq mühafizə orqanları tərəfindən alınır. Buna görə mən sizlər hər birindən xahiş edirəm. Bütün belə bir məsələlərdə ciddi olmaq lazımdır. Hər deyilənlərə inanmaq lazımdır. Bizim dövlətimizin, hökumətimizin, ölkə rəhbərimizin, dünyada tanınan şöhrətli prezidentimiz, dünya şöhrətli prezidentimizin, İnanınız ki, xaricdə o qədər bu günləri bizi qalib dövlət kimi yüksək səviyyədə qarşılayırlar. Bu hörməti də dövlətimizə gətirən ölkə rəhbərimizdir. Bizim şəhidlərimizdir. Onların qanun başqasına alınan qələbədir. Biz qalib dövlət kimi bu günləri beynəlxalq aləmdə tanınırıq və hörmətlə bizə yanaşırlar. Buna görə belə bir şərəfsiz, əqidəsiz ermənidən qanunda olan insanlar, yenə deyirəm, bu faktdır da bunu. Bu Almaniyada yaşayan arvad, özü burada arvad Almaniyada yaşayır. Bu nə tər olur, bunda hansı Azərbaycançılıq ideyası olacaq? Hansı Azərbaycançılıqdan danışır bu? Öz də erməni dildə təmiz bilir. Ona görə belə yaramazlar cəmiyyət arasında ola bilməz. Bunların dediklərinə də xahiş edirəm, belə şeylərə fikir verməyin. Sonra kimin nə sözü olur? Aliyev Vahid Abbas oğlum. Mən Vahidin anasıyam. Cənab başçı, mən sizdən çox razıyam. Sağ olsun Mehriban Əliyev. Sağ olsun İlham. Biz nə razı deyilik. Biz başçımızın üstünə nəyə gəlmişiksə, bu adam canla başla bizi qəbul eləyibdir. Bizə nə pisliyi keçir? Bu yalan şayələr kimə lazımdır? Nəyə lazımdır? Sözü var, geçsin öz sözünü danışsın. Bu şəhidlər anasından danışmasın. Allah şəhidimizə də rəhmət eləsin. Allah rəhmət eləsin. Mən Ağverdiyev
Novruzun atasıyam. Allah rahmet eylesin. Allah rahmet eylesin. Mən xaiş deyirəm. Heç vaxtı şayələrə uymasınlar. Şahid ailəyə, mən də şahid ailəsi. Yalan danışmasınlar. Canab başçımız bizim nə işimiz olub hamısına qarşı. Şahidimiz dəfin olanda da olub. Ondan sonra üç dəfər bizə gəlib, mənim evimə gəlib. Dəfələrlə. Mən dəfələrlə qarşılayıb ki, nə ehtiyacınız var deyil. Nəyə görə belə eləyirlər? Niyə şahidləri sındırırlar? Nəyə görə? Nəyə görə belə alçaq hərəkətlərə yol verirlər? Aldadıb aparırlar. Aldadırlar. Nəyə görə? Qoy böhtançı kimi, qoy ona ceza verilsin. İndi bunlar şəhid anası adından bu adam istifadə edir. O da ki, bir dənə Niva maşını verib, əl insana ona. Ona da yox, o batçı oğlu var, o türmədə yatan, tanıyırsınız onu. Hayır. Asım Məmmədov, dövlət çevrilişində, onun için inşallah. Belə adamlar birləşib, bugünkü dövlətçilik əleyhinə qərəzli böhtan çıxışları ilə o xaricdəki blogerlərə məlumatlar ötürürlər. İnanın, bunlar hamısı cəfəngiyyatdır, əsasızdır. İndi mən sizə bu günləri bir daha da demək istəyirəm. Allah bizə xeyir işlər qismət eləsin. Və bu gənclərimizin arzu istəkləri həyata keçsin. Və bizim şəhidlərimizin balaları xoşbəxt olsun. Valideynləri mənəvi qidalı təsəlli tapırlar öz şəhidlərimizdən. Bu şəhidlər tək o valideynlərin deyil, hamımızındır, ölkəmizin bütün vətəndaşlarındır. Ona görə mən bir daha da Allah bütün şəhidlərimizi rəhmət eləsin. Allah bir daha da onların valideynlərinə səbir versin. Qazilərimizə can sağlığı versin. Əziz dostlar, belə şairlərə uymayın. Nə bilim, Sevda kimdir milli qəhrəman adı verə, Sevda kimdir orden medal verə, Sevda kimdir məktəbə, aldadıb aparırlar, yaxşı getmişlər də, nə əldə elədilər? Orada Hürriyyət Cəlal, nə də onun adı? Sərdaroğlu. Yaramaz. Bunlar bir dənə kanal açıblar, kanal 13. Onlar da sırf dövlətçimizin əleyhinə. Demək, Hürriyyət oradan ötürür kanal 13-ə. Kanal 13-ün də qardaşı Almaniyada birbaşa bu müxalifətin sözləri çatdırırlar bizim o ermənilərə, düşmənlərə, onlara şərait yaradırlar. Canan Fatçı, görürsünüz də, müharibə başlayan kimi hamısı girirlər daldəyə. Müharibəyi açıcı olan kimi deyir, prezident istəfa versin. Nəyə görə versin? Prezidentdə 13-cü mam adı verilsin, bu prezident, Azərbaycanın prezidentinə. Valla ona 13-cü mam adı verilsin. Bəli. Bax, sizlər də canlı şahid olmuşsunuz, baba xəstəxananın özündə. O 44 günlük müharibə ərzində. Mən gecə gündüz bax bu xəstəxanada olmuşam. O gələn yararları qəbul eləmişik, müalicə elətdirmişik. İndi də onlardan gəlirlər, bizə minnətdarlıq eləyirlər, o sağalıb gedənlər. Yəni, bu günləri iqtidarda olan dövlət qulluqçuları da, istər icra başçısı olsun, istər nazirlər olsun, bunlar da ölkə rəhbərinin siyasətini həyata keçirdirlər. Yoxsa bunlar ağzına gələn cəfəngiyyatı, başçılar düşməndir, nazirlər düşməndir, dövlət qulluğunda işləyənlər, nə bilir, özünüz ermənisiniz. Allah cənab prezidentimizə can sağlığı versin. Mehman xanına can sağlığı versin. Biz hamımız ölkə rəhbərinə razıyıq. Allah cənab İndi bizim bu vəzifə borcumuzdur. Biz şəhid ailələrinin, onların valideynlərinin, anaların xüsusilə qarşısında paşaya xidmət göstərək, bu bizim vəzifə borcumuzdur. İndi bu günləri belələr də var ki, dövlətçilik əleyhinə, görülən işlərin əleyhinə belə qərəzli böhtan danışırlar. Bula boş şeylər, cəfəngiyyatdır. Bula xanım getdi də gedib, aldadıb özə qaydanda da onu tüpürüb onun üzünə. Savaşıb onunla, sən mən niyə aldadıb bura gətirsin? O birlər də zəng eləmişdir. Cənab başçı, bizi aldadıb sizə şəhid, milli qəhrəman
Qəhrəman adım. Qəhrəman adım verəcəm. Sən kimsən verdin? Orden verdirəcəm. Amma onları aparıb yanında, məqsədi olur ki, düşəydənalar bunun yanında olsun, o da oradan əl insanının öyrətdiyi bəyanatı versin. Yəni, onlar bizə məqsədi nədir? Bunlar əl insanının. Bu iqtidara qarşı güya şəhid ailələrinə baxılmır, incidilir, döyülür. Nəinki Daşkəsəndə, Azərbaycan heç bir yerində belə hal ola bilməz. Allah sizə razı olsun. Yenə deyirəm, Allah cənab prezidentimizə can sağlığı versin. Biz bugünkü dövlətçiliyimizdən fəxr eləməliyik, ölkə rəhbərinə fəxr eləməliyik. Şəhid Zeynal olaraq. Allah nə deyir, Allah bizə yazılı versin. Cənab-ı İlham çox təşəkkür edirəm, minnətdarı, hər cürə qayğı göstərir, köməkini göstərir və cənab başqaya da çox minnətdarı, hər cürə köməkliyi göstərirdi, hər zaman yardımcı olurdu. Yəni, şəhid ailələri arından heç kim gedir, heç kim danışmasın, heç kim. Yəni, hamısı cəfəngiyyəsi, yalandır. Yəni, aldadıb aparırlar. Cənab başçı həmişə köməyimizdə durubdur, kömək edib. Allah canınızı sağ olun. Sağ olun, sağ olun. Digər bir şahdan asıl Həmdə xanım var. Həmdə xanım kimdir? Allah rəhmət eləsin. Allah canınızı çox sağ olun. Mən işlə təmin edəm. Sağ olun, sağ olun. Allah razı olun. Allah hamınıza kömək. Çox sağ olun, çox sağ olun. Sağ olun, sağ olun. Xoş bulaq. Cənab başçı sizi salamlayıram. Gələn qonaqlarınızı salamlayıram. Şəhid ailələrini salamlayıram. Bu vətənimizin gözəl suları, cəmi şəhidlərimizin hər zaman insanında olsun, onların qarşısında hamımız baş əyirik. Bu günlər bizim azad gəzməyimizin, rahat yatıb durmağımızın, körpələrimizin rahat nəfəs almağının səbəbkarı. 21-ci ildə gedən şəhidlərimiz, 44 gün müharibədə canını qoyan oğlanlarımızın qanı, canı bahasına. Tarixlərimiz boyu biz şəhidlər vermişik, ancaq irəli yox, düşmanın qarşısını almışıq. Bu tariximizdə birinci səfərdir ki, bizim qalib qələbəmiz oldu, torpaqlarımız düşmanlardan azad oldu. Qoy Azərbaycan xalqımız var olsun, prezidentimiz sağ olsun, devlətimiz var olsun, vətənimiz sağ olsun. Bir şəhid anası kimi cəm şəhid analarına xahiş edirəm, balalarınızı əllərə silah eləmək. Heç bir vaxt yol vermə, nədənsə istifadə eləməyə imkan yaratma. Şəxsən mənim özümün adından kimsə yazıbdır. Mənim ondan xəbərim olmayıbdır, dərdməm. Siz onu mənə dediniz. Bildim, hə. Ancaq mənim heç bir xəbərim olmayıbdır. Onu nə cürə yazıblar, nə haqda yazıblar, siz açıqlama vermədiniz. Bunlar siyasi oyunbazlıq eləyir. Mənim heç bir xəbərim olmayıbdır. Bunların son məqsədləri nəinki Daşkəsəndə, başqa yerlərdə şəhid ailələrindən istifadə eləsinlər. Mən bir şəhid anası kimi devlətimizdən, prezidentimizdən, cənab başçımızdan, onun ətrafında işləyən hər bir şəxsdən minnətdaram, razıyam. Hər vaxtı şəhid ailələrinlə maraqlanırlar, onlarla ünsiyyət yaradırlar. Yəni, dərdimizə şərik olurlar. Nə deyə bilərik? Çox sağ olun. Minnətdaram. Bizim də borcumuzdur. Sağ olun. Sağ olun. Sağ olun. Sağ olun. Cəmi şəhidlər olmuşdur. Mən qalilərinə Allah sədir versin. Bu şəhid qalilərinin qarşısında baş əyirəm ki, elə gözəl deyirə ki, Allah dünyaya gətirib tərbiyələndirirsiniz. Sizə sonsuz təşəkkür edirəm ki, şəhid qulağını çıxıb əksə gəlməsin. Sizə sonsuz təşəkkürümü bildirirəm. Bu şəhidlərimizin əbədlər, daim əbədləşdirirsiniz. Çox sağ olun. Siz də şəhid ailələr və qazilər diqqətinizə görə üç təşəkkür edirəm. Sevda kimlər belə istəyirlər bu şəhid ailələri, sən də qazisi. Neçə dənə meydan aldınsan? Dənəzi Sərəncanda. Sərəncanda. Biri verir. Dələk. Biri verir. Hə? Çox yaxşı. Sağ olun. Diqqət edin. Çox sağ olun. Minnətdar. Sağ olun. Var olun. Sağ olun. Hə? Biz şəhid anası kimi danışa da bildim. Allah sizdən razı olsun. Canınıza sağlıq versin. Hamın qeydinə qalırsınız. Sağ olun. Var. Var olun. Minnətdarım. Sağ olun. Sağ olun. Allah cənab prezidentimizin canı sağ eləsin. Bunlar hamısı ölkə rəhbərimizin tapşırıqlarıdır, Mehriban xanımın tapşırıqlarıdır. İnanın, bu günləri dövlətli işlər qalıb bir tərəfdə, insanov kimi şərəfsizlər gəliblə yerdə cəmaatdan istifadə edib şəhid ailələrindən istəyirlər respublikada qarşını salsınlar, qarşı durma yarasınlar. Bu halların işdir. Halların işdir.
Sonra kimdi? Yoxdur ki da. Yaxşı. Hər birizə təşəkkür edirəm bugünkü toplantıda iştirak edəndə. Yallah. Allah təala bütün şəhidlərimizə rəhmət eləsin, ruhları şad eləsin. Məqamları inşallah ali və uca eləsin. İlahi amin. Amin ya Rəbbil aləmin. Allahumma xir lil müminin vəl müminat vəl müslimin vəl müslümat əl əhya minhum vəl ənvat və cəmiyə şühədə bi haqq Muhammedin və alih və bil Fatihə. Allahumma sallallahu. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləmin. Errahmanirrahim. Maliki yevmiddin, iyyake na'budu ve iyyake nesta'in, ihdina sıratel müstakim, sıratel lezine nemte aleyhim, gayril mağzub aleyhim velezzalim. Bismillahirrahmanirrahim. Kul huvallahu ehad, Allahu samed, lem yelid ve lem yulad, ve lem yekun lehu kufuven ehad. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah rahmet eylesin. Thank you.